Yağışlı hava şəraiti yenə də davam edəcək. Nəinki bölgələrdə, Yarımadada da yağış müşahidə olunacaq. Meteoroloji xidməti xəbər verir ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 31-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-65%, gündüz 35-40% olacaq. Əksər rayonlarımızda havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz dağlıq dağətəyi ərazilərdə ara bir yağış yağacaq. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq. Şərq küləyi gündüz güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 34-39 dərəcə isti olacaq. Dağlarda isə gecə 11-16 dərəcə isti, gündüz 20-25 dərəcə isti gözlənilir. Havanın necə keçməyindən asılı olmayaraq, içinizdəki uşaq daim xoşbəxt qalsın. Sümbül Hüseynova, Ramik Abbasov, AFA TV.